Salam, kanal 13-ün efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan ordusunun bölmələri tərəfindən düşmənin hərbi texnikalarının sıradan çıxarılması üzrə fəaliyyətlər davam etdirilir. Bu haqda Müdafiə Nazirliyi məlumat yayıb. Noyabrın 3-də günün ikinci yarısında cəbhənin Xocavənd istiqamətindəki yüksəkliklərdən birinə çıxarılmış Ermənistan silahlı qüvvələrinin bir ədəd M55 Zenit qurğusu dəqiq atəşlə məhv edilib. Qeyd edək ki, 1955-ci ildə istehsal edilmiş yüngül zirehli çoxməqsədli transportyor üzərində quraşdırılmış 20 mm-lik 3 topdan ibarət Zenit qurğusu aşağı hündür lükdə uçan hədəflərini və canlı qüvvəsini məhv etmək üçün nəzərdə tutulub. Azərbaycan Respublikasının Baş Prokurorluğu tərəfindən təxirə salınmaz tədbirlərin görülməsi davam etdirilir. Bununla bağlı Baş Prokurorluq məlumat yayıb. Həyata keçirilən bu tədbirlərin davamı kimi Fransa Respublikasının vətəndaşı, Parisdə zorakılığın əsas təhrikçisi olan Fransanın ekstremist Zouaves Paris qruplaşmasının lideri, özünü sosial şəbəkələrdə faşist adlandıran və terroristik qruplaşma olan SS faşist təşkilatının simvolikasından istifadə edən Mark de Kakgerayar və digərlərinin Azərbaycan Respublikasının ərazisində törətdiyi cinayət əməllərinə dair toplanmış materiallar, habelə kütləvi informasiya vasitələri və sosial media səhifələrində aşkar edilmiş məlumatlar üzrə Azərbaycan Respublikası Baş Prokurorluğunda araşdırma aparılıb. Faktla bağlı Azərbaycan Respublikasının Baş Prokuroru tərəfindən Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 100.2, təcavüzkar müharibəni aparma, 120.2.1, cinayətkar birlik, təşkilat tərəfindən qəsdən adam öldürmə, 318.2, Azərbaycan Respublikasının dövlət sərhəddini qanunsuz olaraq keçmə və digər maddələri ilə cinayət işi başladılıb və istintaqın aparılması Baş Prokurorluğun istintaq idarəsinə həvalə edilib. İran Prezidenti Həsən Ruhani Qarabağ məsələsi ilə bağlı açıqlama səsləndirib. Prezident Ruhani Nazirlər Kabinetinin keçirilən icrasında söyləyib ki, ərazi bütövlüyünün təmin olunması Azərbaycan xalqının hüququdur. İran Prezidenti Ruhani həmçinin əlavə edib ki, ölkəsi Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə həllini dəstəkləyir. O, İran Xarici İşlər Nazirliyinin münaqişənin həlli ilə məşğul olduğunu da söyləyib. Ermənistan mətbuatı Azərbaycanla bağlı müxtəlif xəbərlər yaymağa davam edir. Bu xəbərlərdən biri də erməni mediasında tirajlanan ermənilərin günlər öncə yaydığı Azərbaycan ordusunun polkovniki Hafiz Ağayevin həlak olması barədə məlumatlarla bağlıdır. Mövzu ilə əlaqədar Azərbaycan Müdafiə Nazirliyindən edilən açıqlamada bildirilib ki, Hafiz Ağayev sağdır və hazırda xidmətini davam etdirir. Qeyd edək ki, ermənilər tərəfindən Hafiz Ağayevin olduğu maşının 4 gün öncə minaya düşdüyü xəbəri yayılmışdı. Avropa Şurası Nazirlər Komitəsinin 130-cu iclasına qatıldıq. Bu barədə Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu özünün şəxsi Twitter hesabında yazıb. Onun sözlərinə görə, başqalarının müqəddəs dəyərlərini təhqir etmək ifadə azadlığı hesab edilə bilməz. Terrorun istənilən formasını qınayırıq və hamıdan eyni münasibəti gözləyirik, deyə Türkiyə XİN başçısı vurğulayıb. O, qeyd edib ki, Azərbaycanın ərazi bütövlüyü hər kəs tərəfindən qeyd, şərtsiz dəstəklənməlidir. Rusiya Prezidenti Vladimir Putin növbəti dəfə Qarabağ məsələsindən danışıb. Rus lider Ermənistanla Azərbaycan arasında sülhün qurulacağına, Qarabağ münaqişəsinin sülh yolu ilə həll olunmasının mümkün olacağına ümid etdiyini bildirib. Stat, bilirsiniz, Rusiya Cənubi Qafqazdakı münaqişəni sona çatdırmaq üçün özündən asılı olan hər şeyi edir və bir-birinə qarşı duran, eyni zamanda öz məqsədlərinə çatmaq üçün bir-birini silahlandıran, nişan alan insanların həyatını qorumağa çalışır. Bizim dərin inamımıza görə danışıqlar prosesi nəticəsində münaqişənin dinç yolundan həlli tapıla bilərdi. Statın sonu. Qarabağ uğrunda gedən döyüşlərdə Famil Əhmədzadə şəhid olub. Famil Əhmədzadə orta məktəbdə tarix müəllimi kimi çalışırdı. Allah bütün şəhidlərimizə rəhmət etsin. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.